Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun hörmətli izləyicilər. MDB məkanında da sizin qeyd etdiyiniz kimi çox maraqlı proseslər gedir və mən sizin icazənizlə Putinin ətrafındakı başqa bir avtoritar rejimin də belə deyək, dişlərini necə əsdiyini bura əlavə edeyim. Biraz uzaq olsa da, amma Venezuela avtoritarlar klubunda önəmli dövlətlərdən biridir və Venezuelanın diktatoru Maduro da uzun müddət ki Rusiya və Çin avtoritarizminə və totalitarizminə söykənərək iqtidarını qoruyub saxlayır. İndi orada da çox ciddi proseslər gedir. Mən çox qısaca bu hər üç avtoritar rejimdə baş verən dəyişikliklərə izləyicilərimizin diqqətini cəlb edəcəm. Sonra da sizin sualınızdakı başqa məqamlara cavab verəcəm. Əvvəla vurğuladığınız kimi Qazaxıstanda çox önəmli proses gedir. Qazaxıstan prezidenti Tokayev artıq 26-cı ildən prezident olmayacağını, bunu ciddi şəkildə xalqın qarşısında vəd eləyib və deyib ki, bir müddətdən artıq orada prezidentlik konstitusiya ilə 7 illikdir, amma bircə dəfə prezidentin seçilmək hüququ var və bu müddəa Qazaxıstanın ərazi bütövlüyü və unitarlığı qədər önəmli bir müddəadır və onun dəyişməsindən söhbət gedə bilməz. Məncə, cəmi 2 ildən sonra əgər Tokayev bunu dəyişəcəksə, belə ciddi açıqlama verməzdi, çünki Qazaq xalqının qarşısına bir daha çıxa bilməz. İndi çox bəş danışıb, bundan sonra geriyə yol qalmayıb. Yəni, əgər prezidentlik müddətinin dəyişməsini ölkənin ərazi bütövlüyü, onun unitarlığı ilə müqayisə edibsə, deməli ki, körpüləri yandırıb və doğrudan da öz daxili qərarını verib ki, artıq 2026-cı ildə başqa bir şəxs Qazaxıstanın prezidenti olacaq. Əslində, Tokayevin bu davranışı təəccüblü də deyil. Çünki Tokayev bir müddət bundan qabaq prezidentin ailə üzvlərinin vəzifə tutmasını, hətta yaxın qohumlarının vəzifə tutmasını qadağan edən qanun da qəbul edib. Və artıq özünün də vəd elədiyi kimi müddəti başa çatır, amma öz klanını da ciddi şəkildə yaratmayıb. Deməli ki, Qazaxıstan böyük dəyişikliklər ərəfəsindədir. Və Tokayev təkcə prezidentlikdən əl çəkəcəyini, könüllü şəkildə yeni seçkilərə şərait yaradacağını vəd etməyib. Elə bu günlərdə Rusiyanın hətta birinci kanalda daxil olmaqla bütün televiziyalarının yayımını Qazaxıstanda dayandırıb. Paradoksa baxın, bizim acınacaqlı durumumuza baxın ki, Azərbaycan, o Azərbaycan ki, ötən əsrin 80-ci illərində bütün SSR-də milli azadlıq hərəkatlarının öncülüydü, bayraqları idi. İndi Azərbaycanda Putinin mətbuat konferansı İlham Əliyevin tapşırığı ilə 4 saat ərzində canlı gedir ATV-də, İTV-də. Amma Qazaxıstan Rusiyadan bu qədər asılı ikən öz ərazisində Rusiya televiziyalarını dayandırır. Belarusda da çox maraqlı proses gedir. Qısaca vurğulayım ki, xüsusi qanunvericilik aktı ilə Lukashenko nəzərdə tutur ki, prezidentin özü və ailə üzvləri prezidentlik dövründə baş verənlərə görə mühakimə oluna bilməz. Yəni, özünə immunitet yaradır və ailə üzvlərinə. Lukashenko 30 ildir hakimiyyətdədir və indiyə qədər belə bir ehtiyac hiss eləməmişdi. İndi nəyə görə belə bir ehtiyacı hiss eləyib? Ona görə də çox müşahidəçilər hesab edirlər ki, Lukashenko da eks-prezident olmanı gözə alıb nəhayət. Deməli, 30 il ərzində buna eks-prezident olma yadına düşməyib, eks-prezidentin təhlükəsizliyi ilə bağlı təminatları qanunvericiliyə daxil etmək yadına düşməyib, İndi isə yadına düşüb ki, bəs eks-prezident olsam mən və ailə üzvlərimin toxunulmazlığı necə olacaq və onu qanunvericiliyə daxil edib. Mən tamamilə razıyam sizinlə ki, bu da o getmək ovqatının ifadəsidir. Deməli, Lukashenko da bir şeylər eşidib, artıq o da necə deyərlər, yır-yığış eləmək haqqında düşünür. Və nəhayət mən Maduro haqqında danışmaq istəyirəm. Venezuelanın prezidenti Maduro haqqında danışmaq istəyirəm. Bir müddət bundan qabaq bizim belə deyək, daha diqqətli izləyicilərimiz xatırlayarlar. Azərbaycan ictimai siyasi həyatında da çox müzakirə olunurdu. Çox böyük xalq hərəkatı var idi Venezuelada və orada müxalifət hətta parlament seçkilərində 2016-cı ildə qalib gəldi. Parlament keçdi müxalifətin nəzarətinə. Sonra Maduro həmin parlamenti öz aləmində ləğv etdi, amma onlar da barışmadılar və Venezuelada faktiki iki hakimiyyətlik yarandı. Sonra Maduro 2 dəfə seçki keçirdi. 18-ci ildə prezident seçkiləri keçirdi. Deməli, o seçkiləri müxalifət boykot elədi. Yeri gəlmişkən burada bizim
boykot siyasetimizə mız qoyanların nəzərinə, baxın o qədər güclü bizə baxanda seçkin üstü olan, yəni cəmisi 2 il öncə parlament seçkilərinin müxalifətin qazandığı ölkədə hüquq və azadlıqlar kütləvi şəkildə məhdudlaşdırılandan sonra Venezuela müxalifəti dünyanın böyük güclərinin dəstəyini alar. 50 ölkə tərəfindən real hakimiyyət kimi tanınan Venezuela müxalifəti 2018-ci ilin prezident seçkilərini boykot etdi. 2020-ci ilin dekabrında parlament seçkilərini boykot etdi. ABŞ tərəfindən Maduro'ya qarşı çox sərt sanksiyalar tətbiq olundu 2019-cu ildən başlayaraq və bu sərt sanksiyalar nəyə gətirib çıxardı? Venezuelanın 30 milyard dollar varidatına həbs qoyuldu və bu ötən illərin ərzində Venezuela 232 milyard dollarlıq neft satmaqdan məhrum edildi. Nəticədə nə yarandı? İndi Maduro heç öz ordusunun da maaşını verə bilmir. Çox dəhşətli bir sosial fəlakət yaşanır Venezuela'da və indi həmin Maduro məcbur oldu. ABŞ-la razılığa gəldi ki, yaxşı, mən razılaşıram ki, həmin müxalifətin o həbs elətdirdiyi, güllələtdirdiyi müxalifətin iştirakı ilə, onların bərabər təmsilçiliyi ilə beynəlxalq müşahidəçilərin nəzarəti altında 2024-cü ilin ikinci yarısında prezident seçkiləri keçirdirəm və bu barədə artıq diyaloq da başlatdı, razılığa da gəldi. Venezuela müxalifəti ilə, amma mənə imkan verin ki, bir azacıq heç olmasa neft satım maaşları ödəyə bilim, çünki ordunun da maaşını verə bilmirdi. Beləliklə, ABŞ da ona müəyyən bir kvota ayırdı ki, bir miqdar neft sata bilər, səhiyyə məsələləri ilə bağlı başqa zəruri tələblərini dövlətin yerinə yetirməkdən ötürü. Demək ki, həmin o sanksiyalar öz işini gördü, 232 milyard zərərdən sonra Maduro masaya əyləşdi və bu ilin ikinci yarısına demokratik seçkilərin keçirilməsinə razılıq verib. Əlbəttə, bu demək deyil ki, o ilin axırına qədər nəsə bir hoqqa çıxarmaz. Bu avtoritar rejim başçıları hər zaman hansısa bir, belə deyək də, başlarının altından başqa bir variant da çıxardırlar. Amma artıq dizi yerə gəlib. Yəni, artıq, deməli, bu dünənə qədər düşmən elan elədiyi adamlarla diyaloq masasına oturub və başqa yolu da yoxdur. Hətta indi bir bəhanə ilə o masanı dağıtsa belə bir neçə aydan sonra yenidən oturacaq. Bunları nəyə görə sizin diqqətinizə ətraflı çatdırdım? Əziz izləyicilər, əziz həmvətənlər. Baxın, bu üç avtoritar rejim, bu üç dövlət Rusiya avtoritar rejiminin ətrafındakı ən önəmli dövlətlərdir. Baxın, deməli, Belarusla bağlı məsələ aydındır. Rusiya ilə birləşik dövlət yaradıblar, bircə dövlət kimi hərəkət edirlər və Ukraynaya qarşı savaşda da Belarus çox ciddi şəkildə kömək elədi Rusiyaya. Və nə qədər önəmlidir Belarusun Rusiya üçün hər kəs bilir. Qazaxıstan, bəlkə də MDM məkanında artıq Ukraynadan sonra ikinci ən önəmli dövlətdir Rusiya üçün. 7000 kilometr sərhədləri var Qazaxıstandakı prosesə baxın. Və Venezuela dünyanın ən böyük neft ehtiyatlarına malik, ABŞ-ın necə deyərlər, qulağının dibində. Kifayət qədər böyük bir dövlət, vaxtı ilə yaxşı inkişaf etmişdi, böyük hətta hərbi potensialı da var idi və bu avtoritarlar klubunda da çox, belə deyək, fəxri bir yer tuturdu. Bunların hamısı nəyə görə təslim olmağa hazırlaşırlar, nəyə görə hakimiyyətdən getməyə hazırlaşırlar? Bax, budur. Sizin sualınızda da bu var, mən bu məqamın üzərində dayanmaq istəyirəm. Birincisi ona görə ki, onların hamısı bütün bu təbliğat maşınının yalanlarına baxmayaraq, Rusiya-Ukrayna savaşında Rusiyanın necə aydan aya, gündən günə kiçildiyini, zəiflədiyini görürlər. Rusiyanın artıq hətta Şimali Koreyaya belə möhtac duruma düşdüyünü görürlər. Rusiyanın iqtisadiyyatının çox ciddi şəkildə çöküşdə olduğunu görürlər. Hərbi baxımdan da Rusiyanın məğlubiyyətinin çox da uzaqda olmadığını görürlər. Sadəcə başa düşürlər ki, onsuz da bu məğlubiyyət bu il olmasın, gələn il olsun, biraz müddətindən asılı olmayaraq olacaq, işlərini ehtiyatlı tutub hesab edirlər ki, vaxt var, daha üzüsulu hakimiyyətdən getməyin yollarını axtarırlar. Bax, birinci səbəb budur. Çünki bunların hamısının himayədarı Putin Rusiyasıdır. Deməli, indi biz ona görə boşuna danışmırıq neçə müddətdir bu barədə. Bütün dünyadakı, xüsusilə də bizim regiondakı, ola bilsin bir o demək ərəb monarxiyaları istisna olmaqla, bir də təbii ki, Çin özü bir başqa bir aləmdir. Deməli, yerdə qalan avtoritar rejimlər üçün onların hamısının əsas ayağı Rusiyadır. Və Rusiyanın çöküşü bunların hamısı üçün bir, belə deyək, əcəl zəngidir. Ona görə də bunlar hazırlaşmağa başlayırlar. Bu birinci səbəbdir. İkincisi,
Bütün bu avtoritar rejim başçılar görürler ki, beynəlxalq birlik Rusiya ilə mübarizədə avtoritar rejimlərə qarşı özünün mübarizə vasitələrini təkmilləşdirib. Beynəlxalq cinayət məhkəməsi indi daha aktiv rol almağa başlayıb. Əgər Rusiyada super dövlət iddiasında olan Rusiyanın prezidenti haqqında həbs qərarı çıxardırsa, əgər Lukaşenko ilə bağlı artıq belə bir müraciət məhkəməyə göndərilibsə, deməli, bəşəriyyətə qarşı cinayətlər törədəcəkləri təqdirdə, artıq məsələn Belarus heç yeri işğal etməyib ki, amma öz xalqına qarşı elədikləri elə insanlıq əleyhinə cinayət kimi qiymətləndirilə bilər. Yer gəlmişən çox maraqlı prezident olacaq və Avropa Birliyi artıq müraciət eləyib ki, Beynəlxalq Cinayət Məhkəməsi onunla da bağlı məsələyə baxsın. Deməli, Beynəlxalq Cinayət Məhkəməsi kimi bir institut girir dövriyyəyə və avtoritar rejimlərə, harada ki, xalqlar özü çarəsini tapa bilmirlər, onları susturmaqdan ötürü, onları təcrid etməkdən ötürü mühüm bir mexanizm girir dövriyyəyə və bu gün ola bilsin ki, o tam da praktik deyil, çünki hələ Rusiyadakı avtoritarizm ayaqdadır. Amma Rusiyadakı avtoritarizm çökəndən sonra artıq o Beynəlxalq Cinayət Məhkəməsinin qərarlarını hamı yerinə yetirməli olacaq. Bu çox önəmli bir vasitədir. İkinci vasitə. ABŞ qanunvericiliyində artıq qəbul etdi ki, təkcə ABŞ vətəndaşları yox, xarici ölkələrin vətəndaşları, o cümlədən vəzifəli şəxsləri də ABŞ qanunvericiliyinə görə, korrupsiyaya görə mühakimə oluna bilər. Bilirsiniz bu necə bir inqilabi bir məsələdir? Yəni, indiyə qədər ABŞ, Avropa Birliyi deyirdilər ki, yaxşı bildik bilən kəs korrupsiya ilə məşğuldur, amma biz nə edək? O, müstəqil bir dövlətin rəsmisidir, tutaq ki, nə bilim, başçısıdır, prezidentidir, baş naziridir. Biz ona bir şey eləyə bilmərik. Amma indi qanunvericiliyə daxil ediblər ki, əgər hansısa müstəqil dövlətin rəsmisi korrupsiyada ittiham olunsa, onun korrupsioner olduğu faktlarla məhkəmə tərəfindən müəyyənləşdirilsə, deməli, ABŞ qanunvericiliyi belə şəxslərlə bağlı məhkəmə qərarları çıxarmağa icazə verir. Bu da başqa bir mexanizm, görürsünüzmü? Və nəhayət, üçüncü vacib mexanizm Rusiyada gözlənilən 17 mart prezident seçkilərini seçkilərdən 6 ay öncə Avropa Birliyinin parlamenti qeyri-legitim qiymətləndirib və onu tanımayacağını bəyan edir. Yəni, baxın, bir neçə il bundan qabaq təsəvvür belə eləmək olmazdı. Xüsusilə də bu Azərbaycanda hökumətin ötürməsi ilə nəyin bahasına olursa olsun seçkilərdə iştirak kampaniyası aparanlar hər zaman bunu təkrarlayırlar ki, yox, güya ki, seçki məntəqəsində birbaşa neçə ora bülleten salındığını çəkməsən, yazmasan, protokol tutmasan, o seçkinin qeyri-demokratikliyi bilinməz kimi absurd argumentlərlə gəlirdilər bizim üstümüzə. İndi görürsünüzmü? Söhbət xalq cəbhəsindən, Milli Şuradan getmir. Bu boyda Avropa Birliyinin parlamenti deyir ki, seçkidən 6 ay qabaq. Bir halda ki, Rusiyada 600 nəfərə qədər siyasi məhbus var. Bir halda ki, bu ölkədə heç bir azad mətbuat yoxdur. Müxalifət liderləri ya həbsdədir, ya mühacirətdədir, ya da qeyri-legal vəziyyətdə fəaliyyət göstərirlər. Çox partiyalı rəqabət üçün heç bir imkan yoxdur və belə bir ölkədə seçki ola bilməz. Və seçkidən 6 ay öncədən onu elan edirlər, qeyri-legitim. Deyirlər ki, biz artıq Putinə prezident deməyəcəyik. Bu da bir başqa bir prezidentdir. Əgər bunu Avropa Birliyi kimi geosiyasi nəhəng Rusiyanın prezidentinə tətbiq eləyə bilirsə, o zaman Qazaxıstana, Belarusa, Azərbaycana, Venezuelaya niyə tətbiq eləyə bilməsin ki? Elə deyilmi? Deməli, bu dövlət başçıları öz işlərini artıq başa düşürlər ki, bu prezident də gəlir. Bəli, sizin sualınızda qoyulmuş o fikirlə mən də tamamilə razıyam. Elə İlham Əliyevin də 2025-ci ildə keçirilməli olan seçkiləri 2024-cü ilə keçirməsi, qəfil seçki təyin etməsi həmin o avtoritar rejimlərin ətrafındakı həlqənin daralması ilə bağlıdır. Baxın, biz unutmayaq Zahid Orucun açıqlamasını. Zahid Oruc, indi ona müxtəlif fikirlər ola bilər, amma fakt budur ki, İlham Əliyevin əsas PR-ını aparan bir təşkilatın rəhbəridir və seçkilər arası dövrdə də onun əsas PR-ını aparan şəxs olur, sonra da seçkilər dövründə də alternativ namizəd olur. Bu da bir başqa bir paradoks, onun üzərində dayanmaq istəmirəm. Amma nə dedi? Dedi ki, 2025-ci ilə qalsaydı seçkilər, dövlətçiliyimiz əldən gedərdi. Biz axı bilirik bunların dövlətçiliyi nədir. Bunların aləmində, leksikonunda onu biz Azərbaycan dilinə tərcümə eləsək, dövlətçilik deyəndə
Əliyevlərin ailə hakimiyyəti başa düşülür. Beləliklə, İlham Əliyevin əsas təbliğatçılarından biri etiraf edir ki, onlara belə gəlir ki, seçkilər 2025-ci ilə qalsaymış, həmin ailə hakimiyyətinə böyük təhlükə ola bilərmiş. Çünki 2024-cü ildə hansı böyük geopolitik dəyişikliklərin baş verəcəyini onlar tam bilməsələr də, biz də tam bilmirik, onlar da tam bilmir, amma güman edirlər. Beləliklə, həmin o Maduranı, Lukaşenkonu, Tokayevi hesablaşmağa məcbur eləyən faktor İlham Əliyevi də işini ehtiyatlı tutmağa məcbur eləyib və ona görə də İlham Əliyev tələsib. Elə bu il nə qədər ki dünya Azərbaycan-Ermənistan sülhü əldə olunsun deyə Azərbaycan hakimiyyətinin hələ nazı ilə oynayır, indi bu məqamda, represiyalarında şiddətli bir məqamında növbəti dəfə öz hakimiyyət müddətini uzatmağa çalışır ki, sonrasına baxarıq. Deməli, mən hakimiyyət müddətimi, mandatımı artırım, saxta yolla olsa da, ondan sonra dünyada gedən proseslərə görə uyğun addımlar atıla bilər. Beləliklə, əziz həmvətənlər, bütün bu ətrafda baş verənlər, bütün bu avtoritar rejimlərdə baş verənlər onu göstərir ki, subyektiv faktorlardan asılı olmayaraq, artıq bütün avtoritar rejimlər üçün son yaxınlaşır. Və artıq biz həmin avtoritar rejimlərin domino effekti ilə çöktüklərini görməkdəyik. Artıq onların, o rejim başçılarının özü də artıq belə deyək, Bəşər Əsəd kimi məsələn silahlı müqavimət yolunu seçməkdəndirsə, belə deyək, öz yığışlarını eləyirlər, artıq üzü sulu getmək haqqında senarilər qururlar. Heç şübhəsiz ki, bir gün Azərbaycana da bu şamil olmayacaq.